Azərbaycan ərazilərinin işğalı faktorunun aradan qaldırılması ilə qonşu Ermənistanla münasibətlərin normallaşmasına hazır olduğunu bəyan etdi. Yeni əməkdaşlıq təşəbbüslərini dəstəklədi. Çünki biz destruktivlik deyil, konstruktivlik tərəfdarıyıq. Xarici İşlər Nazirliyi Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva, Ermənistan baş nazirinin müavini Tigran Avinyanın Qarabağın statusu məsələsi həll edilməyənə dək sülh müqaviləsi olmayacaq bəyanatını belə şərh edib. Görünür, Avinyan unudub ki, artıq seçkilər geridə qalıb. İndi populizm deyil, real işlərlə məşğul olmağın zamanıdır. Ümumiyyətlə, Ermənistan rəsmilərinin bölgədə yaranan yeni reallıqla uzlaşmayan və sülhü hər hansı əsassız məsələlərlə şərtləndirməyə çalışan bəyanatları ilk növbədə elə bu ölkənin özünə qarşıdır. Leyla Abdullayeva qeyd edib ki, bölgədə sülh, təhlükəsizlik və tərəqqi əldə edilməsinin ən yaxşı vasitəsi münasibətlərin normallaşması, bunun təməlində isə beynəlxalq hüquq prinsiplərinə hörmət və riayət dayanır. Qondarma status məsələsinə istinadlara gəldikdə isə xatırlatmaq istərdik ki, bu xüsusda Azərbaycanın mövqeyi dəfələrlə və ən yüksək səviyyədə bəyan edilib. Dövlət başçımız 14 iyul tarixində səsləndirdiyi çıxışında bir daha vurğuladı. Sitat gətirirəm. Azərbaycan ərazisində Dağlıq Qarabağ adlı ərazi vahidi yoxdur. Dağlıq Qarabağ yoxdur. Qarabağ var. İyulun 7-sində imzaladığım fərman əsasında Qarabağ iqtisadi zonası yaradıldı. Bütün Qarabağa aid olan rayonlar orada birləşib. Sitatın sonu. Eyni zamanda biz bəzi xarici nümayəndələr tərəfindən də oxşar fikirlərin irəli sürüldüyünü müşahidə edirik. Təəssüf ki, bu insanların səsləndirdiyi boş vədlər və xulyalar Ermənistana yaxşı heç nəyi vəd etmir. Bunu Ermənistan dərk etməli, keçmişdən və tarixdən nəticə çıxarmalıdır.